Hər vaxtınız xeyir olsun, əziz tələbələr. Üzrlü sayın vaxt azlığı səbəbindən biz dərsləri yükləməyi gecikdiririk. Amma inşallah bundan sonra dərs yükləmələri daha tez-tez olacaq. Bugünkü dərsimizdə biz mübtəda, yəni cümlənin baş üzvlərindən biri olan, ən əsas cümlə üzvlərindən olan mübtədadan söhbət açacağıq. Deməli, istəyirəm biraz çox xırdalığına qədər izah edeyim, çünki sintaksis bölməsində şagirdlər bir qədər əziyyət çəkirlər. Belə götürək. Mübtəda cümlənin baş üzvlərindən biridir. Mübtədanı siz anaya bənzədin, xəbəri də siz ataya bənzədin. Mübtəda cümlənin iki baş üzvündən biridir. Yadınıza saxlayın, xatırlayın, bu sırf testlərə də düşür. Mübtəda ən müstəqil üzdür. Ən müstəqil üzdür, o nə deməkdir? Ən müstəqil üzdür o deməkdir ki, yəni mübtəda cümlədə ola da bilər, olmaya da bilər. Mübtədanın cümlədə olmağı şərt deyil. Mübtəda bəli, mübtədəyə əsasən xəbər formalaşır, doğrudur. Yəni xəbər, məsələn, xəbər cümlənin ən zəruri üzvüdür. Amma mübtəda cümlənin ən müstəqil üzvüdür. Yəni xəbərsiz cümlə demək olar ki, formalaşa bilmir, amma mübtədasız cümlə formalaşa bilir. Məsələn, tutalım deyirəm ki, mən gəlirəm. Mən gəlirəm. Məsələn, burada nə edirəm? Gəlirəm kim? Mən. Burada mübtəda məndir. Amma məsələn, sadəcə yox desəm ki, gəlirəm. Baxın, bu biz şəxs sonluğuna əsasən biz bilirik ki, buradakı birinci şəxs məndən söhbət gedir. Mən gəlirəm yazanda mən durub da sən nəzərdə tutası deyiləm ki, ona görə burada olacaq mən. Yəni mən şəxs sonluğuna əsasən bilirəm ki, buranın mübtədası mən. Ona görə deyirik ki, müstəqil üzdür. Olmasa belə biz orada onun varlığını duyuruq. Sonra belə sonra yazaq bura ki, təyin də mübtədədən asılıdır. Təyin o cümlədən xəbər də mübtədədən asılıdır. Mübtəda heç bir cümlə üzvündən asılı deyil, amma təyin də, xəbər də mübtədədən asılıdır. Xəbər özü yalnız mübtədədən asılıdır. Xəbər digər cümlə üzvlərindən olanda əsas tərəf olur. Amma xəbərlə mübtədə uzlaşanda mübtədə əsas tərəf olur. Məsələn, tutaq ki, yuxarıdakı cümləni gəlin yazaq eyni ilə. Məsələn, tutaq ki, mən yazmışam, mən gəlirəm. Düzdürmü? Burada xəbərdir, burada da məndir. Bunların arasında uzlaşma əlaqəsi var. Bunu unutmayın. Yəni xəbərlə mübtədanın arasında uzlaşma əlaqəsi var. Uzlaşma əlaqəsi nədir? Şəxs sonluğuna görə, yəni xəbər mübtədadan asılıdır. Uzlaşma əlaqəsi var. Burada mən, yəni mübtəda olur əsas tərəf, gəlirəm olur aslı tərəf. Bunu heç vaxt unutmayın. Yəni xəbər yalnız mübtəda ilə uzlaşma əlaqəsində aslı tərəf olur. Qalan digər halların hamısında əsas tərəf olur. Aha, bunu buradan silək, bizə yer cəhətdə mane olmasın. Sonra, deməli, bunu dedik. Mübtəda subyekt bildirir. Subyekt bildirir nə deməkdir? Subyekt bildirir o deməkdir ki, yəni iş görən bəlli olur, işi görən bəlli olur. Məsələn, tutaq ki, uşaqlar oynadılar, deyirik, eləmi? Uşaqlar oynadılar. Baxın, uşaqlar oynadılar. Nə etdilər? Oynadılar. Kim? Uşaqlar. Düzdürmü? Burada uşaqlar subyektdir. Yəni oynayan uşaqlardır. Yəni işi görən deyərkən söhbət xəbərdən gedir də. İşi görən, yəni oynayan uşaqlardır. Burada bəllidir ki, mübtədadır. Yəni subyekt bildirir. Amma ola bilər ki, mübtəda cümlədə subyekt rolunu oynamasın. Məsələn, tutaq ki, qapı açıldı, eləmi? Baxın, xüsusən məhsul növlərdə belə şeylər olur. Məsələn, açıldı, bu xəbərdir. Nə qapı? Bu mübtədadır. Burada qapını açan mübtədakı olan şəxs deyil. Ona görə buradakı subyekt deyil. Yəni, buradakı subyekt deyil. Burada mübtəda olsa da qapını açan başqa bir şəxsdir. Məsələn, tutaq ki, deyək ki, qapı, məsələn, Murad tərəfindən açıldı. Qapı Murad tərəfindən açıldı. Belə olan halda gördüyünüz kimi nə etdi açıldı, nə qapı kim tərəfindən? Murad tərəfindən. Deməli, buradakı subyekt, yəni işi görən, yəni qapını açan Murad imiş. Bir də başında qeyd eləmədim ki, kim, nə və hara suallarına cavab verir.
Bu sualların üzərinə heç bir şəkilçi, əlavə sait, samit əlavə edə bilməzsiniz. Bunu mən nəyə görə qeyd edirəm? Bax, adi kim sualının üzərinə bir dənə i-ni əlavə eləsəniz, bu tamamlığın sualı olacaq. Bir dənə A-nı əlavə eləsəniz, tamamlığın sualı olacaq. Məsələn, D-nı əlavə eləsəniz, yenə tamamlığın sualı olacaq. Və yaxud da ki, haraya sözündə ya-nı əlavə eləsəniz, zərfliyin sualı olacaq. Ona görə diqqətli olun. Yəni, sadəcə və sadəcə olaraq bu üç sual olmalıdır. Sonra başqa. Gəlin digərlərinə də baxaq. Sonra məsələn belə götürək. Mübtəda həm canlı şəxsləri, həm cansız şəxsləri hamısını bildirə bilər. Sözsüz ki, canlı şəxslər olanda kimə, əşyaları, cansızları bildirəndə nə, məkanları bildirəndə isə hara sualına cavab verəcək. Diqqətli olun, haraya olmaz. Yalnız və yalnız hara sualına cavab verməlidir. Hara sualına verdiyi tədbirdə zərflik olur. İndi zərflik bölməsini izah edəndə mən onun fərqini sizə detallıca deyəcəyəm. Yadınızda saxlayın, mübtəda adlı xallı, bax testlərə də düşür, diqqətli olun. Adlı xallı, belə yazaq. Adlı xallı söz və söz birləşmələri ilə ifadə olunur. Söz və söz birləşmələri ilə ifadə olunur. İfadə olunur. Bir sözün mübtəda olması üçün onun isimləşməyi lazımdır. İsimləşməyi lazımdır. Yəni, gəlin nümunələrə baxaq. Məsələn, tutaq ki, məsələn, yaza bilərik ki, belə götürək. Adlı xalı söz və söz birləşmələrində gəlin nümunələr deyək. Sonra baxın, tutaq ki, ağac qırıldı. Sadəcə cümlə yazırıq. Ağac qırıldı. Nə etdi qırıldı? Nə ağac. Baxın, adlı xaldadır. Niyə biz buna adlı xal deyirik? Çünki əgər ki, bu yəli ki, hallı zaten cümlə üzvü olmur, olsa da yeganə olaraq xəbər olur. Əgər biz buna, məsələn, tutaq ki, ı artırsaq, tutaq ki, a artırsaq, tutaq ki, da artırsaq və yaxud da ki, dan artırsaq, artıq bu mübtəda olmayacaq. Mübtədadan çıxır. Ona görə biz buna adlı xallı söz və söz birləşmələri ifadə olunur deyirik. Axı biz burada məsələn 4-cü punktu yazanda qeyd elədik ki, heç bir sait, heç bir samit əlavə edə bilmərik. Ona görə bu adlı halında olmağı şərtdir. Zaten adlı hallı söz və söz birləşmələri ifadə olmalı, həm də onun xitabla oxşarlığıdır. Sonra gələk mübtədanın ifadə vasitələrinə. Ümumiyyətlə mübtədanın ifadə vasitələri çoxdur əziz tələbələr. Mübtədanın ifadə vasitələri çoxdur. Bilirsiniz necə? Mübtədanın sualları kim, nə, haradır. Mübtəda deyir ki, mənim suallarıma cavab verən hər bir söz mübtəda sayılır. Baxın, isimlə ifadə oluna bilər, sifətlə ifadə oluna bilər, sayla ifadə oluna bilər, əvəzlikli ifadə olunar. Zaten bunları qeyd etdiklərimdə ən çox ifadə olunan vasitələrdəndir. Sonra zərflə ifadə oluna bilər. Sonra məslərlə ifadə oluna bilər. Məsəllə çox ifadə olunur. Sonra feili sifətlə ifadə oluna bilər. Elə düşünməyin ki, feillə ifadə oluna bilər. Feili sifət deyil, feil sayılır feildə. Feili sifətlə ifadə oluna bilər. Sonra söz birləşmələri ən çox ifadə olunanlardan da biridir. O cümlə çünki mübtəda uzun cümlələrdə söz birləşmələrindən çox istifadə olunur. Sonra bir də ki, mürəkkəb adlarına. Mürəkkəb adlarla. Bir şey qeyd edeyim. Mübtədalar sadə və mürəkkəb olur. Ümumiyyətlə, sadə və mürəkkəb məsələsi bütün nitq hissələrində eynidir. Yadınızda saxlayın. Əgər sadəcə olaraq nitq hissələrinə ifadə olunursa, nitq hissələri ifadə olunursa, yəni sadə bir söz şəklində ifadə olunursa, onlar sadə mübtədalar sayılırlar. Söz birləşmələri və mübtəda ilə mürəkkəb adlarla ifadə olunursa, onlar mürəkkəb sayılırlar. Mürəkkəb sayılırlar. Məsələn, tutaq ki, gəlin yazaq. Məsələn, isimlə ifadə olunan yazaq. Tutaq ki, yaza bilərik. Aysel idmana gedir. Aysel idmana gedir. Gördüyünüz kimi mübtəda isimlə ifadə olunur, sifətlə ifadə olunan, yəni isimləşməlidir. Məsələn, qoca yıxıldı.
Qoca yıxıldı. Kim yıxıldı? Qoca. Baxın, diqqətli olun, isimləşib, amma bu onun isimləşməyi onun isim eləmir. Sizə soruşa bilərlər ki, mübtədə hansı nitq hissəsində ifadə olunub? Avtomatik deməlisiniz ki, qoca sözü sifətdir. Qocadır, igiddir, körpədir, cavandır, mərddir, namərddir, ağıllıdır, qoçaqdır. Bunlar testlərə düşən ən çox isimləşmiş sifətlərdir. Məsələn, sayla ifadə olunan, məsələn, tutaq ki, birincilər ə, ə, təbrik etdilər. Tamam. Təbrik etdilər. Kim? Birincilər. Birincilər saydı. Əvəzlik ifadə olunanda nə qədər istəyirsiniz əvəzlik ifadə olunan yaza bilərək. Ən çox ifadə olunanlar şəxs əvəzlikləri, qeyri-müəyyən əvəzliklər, e, qeyri-müəyyən əvəzlikləri, sonra bunlar ən çox ifadə vasitələri. Məsələn, gəlin yazaq şəxs əvəzlik. Şəxs əvəzliyi yazmışdım. Sən gələrsən. Bu şəxs əvəzliyi idi, yəni əvəzlik. Məsələn, tutaq ki, hamı yığışdı. Bu da qeyri-müəyyən əvəzliklərdir. Əlbəttə ki, o şəxs əvəzliklərində daha çox da istifadə olunur. Sonra zərflə ifadə, məsələn, tutaq ki, belə götürək, yuxarı, yox, yuxarı hal-hazırda yadıma düşmədi. Amma ola bilər, yuxarılar deyə bilərik. Bəli, yuxarılar daha havasızdır. Baxın, yazdıq. Ən çox havasızdır. Ən çox yuxarı, aşağı, yəni bunlar çox düşür. Yuxarı bildiyiniz kimi zərfdir. Ümumiyyətlə zərfləri əzbərləməyə çalışın, çünki onların hazır listləri var. Biz onu gərək əzbərləyək. Məstər, məsələn, tutaq ki, oxumaq lazımdır. Lazımdır. Nədir lazımdır? Nə? Oxumaq. Gördüyünüz kimi cümlə daxilində bildiyiniz kimi məstər nə sualına cavab verir və ümumiyyətlə məstər mübtədən ifadə olunanda üçüncü şəxsin təkində olur. Bunu da unutmayın. Aha, feili sifət, məsələn, tutaq ki, məsələn, nə yaza bilər? Feili sifət əlbəttə ki, isimləşməlidir. Oynayanlar bizimkilərdir. Baxın, oynayanlar, bax, an şəkilçisi var burada. Oynayanlar bizimkilərdir. Söz birləşmə ifadə olunanları, məsələn, gəlin yazaq. Qonşunun, məsələn, uşağı, məsələn, tutaq ki, gizlənpaç oynayır. Gizlənpaç oynayır. Kim? Qonşunun uşağı. Bildiyiniz kimi söz birləşmələri ismi və feili birləşmələrə bölünür. Ən çox ismi birləşmələrlə elə ifadə olunur, ismi birləşmələ ifadə olunur və üçüncü növ ismi birləşmələr də parçalanmır, bildiyiniz kimi. Mürəkkəb adlar, məsələn, tutaq ki, Nizami Gəncəvi. Mürəkkəb adlar nədir? İki xüsusi ismin birləşməyi. Nizami Gəncəvi Azərbaycanın görkəmli şairidir. Azərbaycanın görkəmli, məsələn, şairidir. Kim? Nizami Gəncəvi. Gördüyünüz kimi, bax, bu da mürəkkəbdir. Yazdığım kimi. Qonşun uşağı da mürəkkəbdir. Siz hər halda mürəkkəbin yanlayışının fərqinə vardınız ki, sadə olanlar, gördüyünüz kimi, bir sözdə ifadə olunanlar sadədir. Mürəkkəb şəklində və iki və daha artıq sözün köməkliyi ilə düzələn, yəni ifadə olunan söz birləşmələri hamısı mürəkkəb mübtədalar gedir. Ümumiyyətlə xatırlayın uşaqlar, sizə bir şey qeyd edim ki, morfologiyada mürəkkəb olan şey sintaksisdə sadə. Yəni morfologiyanın sintaksisi qarışdırmayın. Sintaksis daha geniş bir anlayışdır. Gəlin baxaq o bu əvəzliklərinə vergülün qoyma məsələsində, çünki çox düşür testlərə. Baxın, qeyd edəyim bunda. Aha. O bu əvəzlikləri yəni mübtədə o bu əvəzlikləri ilə ifadə olunanda onlardan sonra vergül qoyulur. İfadə olunanda vergül qoyulur. Bunu əzbər bilmək lazım. İmtahanları çox düşür. Vergül qoyulur. Vergül
qoyulur. Yadınıza saxlayın. O, bu əvəzliklərindən sonra kimin sualına cavab verərsə, əlbəttə ki. Çünki hansı sualına cavab verəndə ümumiyyətlə vergül məsələsi yoxdur. Söhbət o, bu əvəzliklərin, yəni ismin yerində işlənərsə o məqamından söhbət gedir. O, bu əvəzliklərindən sonra əgər ki, isim, sifət, say, zərf, modal sözlər, modal sözlər. Sonra ə, sonra nida gələrsə burada vergül qoyulacaq. Yazaq bura, qoyulacaq. Əgər o, bu, plus, əvəzlik, fiil, bağlayıcı, ədat gələrsə, vergül qoyulmur. Qoyulmur. Məsələn, gəlin məsələn yazaq. Tutaq ki, o evə getdi. Baxın, gördüyünüz kimi ev sözü isimdir. Avtomatik qoyduq. Sonra o, məsələn, tutaq ki, ağıllı qızdır. Ağıllı qızdır. Gördüyünüz kimi sifətdir, qoyduq. Sonra məsələn, gəlin modal sözlərə baxaq. Modal sözlərin nidaını mən bir şey izah etmək istəyirəm. O, məncə gələcək. Məncə gələcək. Vergül qoyuldu. Bir də o, ah sənli günlərim. Bəlkə də cümlə biraz uyğunsuz oldu, amma mən nida yazmaqdan ötürü dedim. Bir dənə bir şey qeyd etmək istəyirəm. Bu modal sözlər nida ilə bağlı testlərə suallar düşür ki, o-dan sonra bax bu cür test alırlar. Bax bu cür məsələn modal sözlü cümləni verirlər. Burada yazırlar ki, vergülün qoyulma məsələsi o əvəzliyinə görədirmi, yoxsa ki, modal sözə görədirmi? Xatırlayın, ümumiyyətlə modal sözlər və nida elə bir nitq səsli, köməkçilik səslidir ki, hara getsələr özlərindən bilirsiniz vergül aparırlar. Cümlənin əvvəlində gəndə özündən sonra, cümlənin ortasına gəndə hər iki tərəfdən və sonunda gəndə özündən qabaq qoyurlar. Yəni burada vergül qoyulma məsələsi yadınıza qalsın. Vergül qoyma məsələsi nidalara görə, nidaya və modal sözlərə görədir. Yəni əvəzliyə görə deyil. Məsələn, burada əvəzlik məsələn, tutaq ki, o bizim uşaqdır. Belə olsa səhv olacaq. Niyə? Çünki bizim sözü əvəzlikdir. Bu şəkildə verilsə yanlışdır. Diqqətli olun. Məsələn, tutaq ki, o gələcək. Gördüyünüz kimi feildir, qoyulmamalıdır. Ümumiyyətlə, bir dənə əvəzlik olan halda qoyula bilər. Necə olacaq? Tutaq ki, o, mən və sən, məsələn, tutaq ki, meşəyə getdik. Meşəyə gedəcəyik. Yazaq belə. Gedəcəyik. Düzdürmü? Burada vergül qoyula bilər. Diqqətli olun. Niyə? Çünki burada vergül həmcinsliyin tələbinə görə qoyulur. Baxın, belə olan halda səhv deyil. Burada düzdür. Əgər ki, tək şəkildə əvəzlik görsəniz, onda qoymayacaqsınız. Yox, əgər həmcinslik olsa, məsələn, tutaq ki, kim o, kim mən, kim sən. Gördünüz, 3 dənə həmcinslik var. Həmcinsiz bilirsiniz də nədir? Bərabər hüquqlu cümlə üzvləridir. Elə olan halda, onda cümlə üzvü olaraq, burada cümlə üzvü nə idi? Burada həmcinsliyə görə vergül qoyulacaq. Buna da diqqət eləmək lazımdır. Sonra, yəni düşünürəm ki, mübtəda haqqında elə bir şey qalmadı. Mənə elə gəlir ki, mübtəda haqqında bütün qeydlərimizi elədik. Yenə suallarınız olsa qeyd eləyə bilərsiniz. Yəqin ki, bu videodan sonra mübtədanın ifadə vasitələrini də yerləşdirəcəm DIM test toplusuna. Təşəkkür edirəm diqqətinizə görə.